Polməliş şirkətlər qrupunun prezidenti, Azərbaycanlı iş adamı, xeyriyyəçi Mübariz Mənsimovun Azərbaycanın milli maraqları, millətin difahının daha da yüksəldilməsi istiqamətində gördüyü işlər bəzi xəstə təfəkkürlü Azərbaycan əleyhinə olan qüvvələr tərəfindən həmişə narahatlıqla qarşılandı. Mübariz Mənsimov heç vaxt Azərbaycanı qarşı olanlara dəstək verməyib və verməyəcək. Palmalı şirkətlər qrupunun prezidenti adından sosial şəbəkələrdə saysız hesabsız hesablar açılıb və bunun qarşısını da almaq qeyri-mümkündür. Palmalı şirkəti olaraq qəti şəkildə bəyan edirik ki, bunların heç birinin Mübariz Mənsimovla əlaqəsi yoxdur. Ötən gün axşam saatlarında isə belə yalançı səhifələrdən birində güyə Mübariz Məhçimovun Azərbaycanın parçalanması istiqamətində fəaliyyət göstərdiyinə görə Hökum mühafizə orqanları tərəfindən həbs edilmiş Fəxrəddin Abbasovun dəstək verməsi haqqında yazı paylaşılıb. Bunun bizimlə heç bir əlaqəsi yoxdur. Fəxrəddin Abbasov separatçı Vahid vətənimiz olan Azərbaycanın parçalanması üçün hətta Erməni murdarları ilə sıx əməkdaşlıq etməkdən belə çekinməyən, əqidəsiz, satqın, mənliyi olmayan bir məxluqdur. Mübariz Mənsimovu hansısa formada belə adamla əlaqələndirməyin özü bir cinayət əməlidir. Bildirdik ki, bu statusu paylaşan səhifə barəsində hüquq mühafizə orqanlarına şikayət edəcəyik. Mübariz Mənsimov hər zaman bəyan edib Azərbaycanı parçalamaq istəyən və bu fikri düşən qarşısında ilk növbədə məni görəcək. Mənim vətənim vahid, bütöv Azərbaycandır. Həmişə bu müqəddəs amalla yaşanmışam və heç nə, heç kim məni bu yoldan döndərə bilməz.